Parlamentdə hökumətlə birgə büdcə müzakirələrinin aparıldığı bir zamanda Azərbaycan ordusu Ermənistanla 500 kilometrdən artıq yeni sərhədlər boyunca milli təhlükəsizliyimizi möhkəmləndirən tədbirlər həyata keçirir. Bütün hakimiyyət orqanlarına öz işlərini yüksək əminlik və inam əsasında qurmağa imkan verən silahlı qüvvələrimizə ən yüksək ehtiramımızı ifadə eləyərək müzakirə etdiyimiz ali sənədi təhlükəsizlik və quruculuq büdcəsi olmasını arzulayırıq. Biz qələbəmizi iqtisadiyyata elmə Sosial sferaya idarə etməyə, bir sözlə millətin bütün sahələrinə daşımalı, onu qalibiyyət bürcəsində çevirməli, 26 sentyabra qədər müxtəlif sahələrdə hökm sürən neqativləri aradan qaldırmaq üçün fürsət bilməlidir. Hər növbədə ali maliyyə sənədində Qarabağ münaqişəsinin başa çatdığı müddasının təsdiqi olaraq Xan kəndi, Xocalı və digər şəhərlərin sənəddə əks olunması vacibdir. İrmanstanın Qarabağla iqtisadi maliyyə əlaqələri separatizmin davamıdır. Yəni İrəvandan verilən mavi yanacaq, elektrik xəttinin kəsilməsi və maliyyə yardımının aradan qaldırılması iqtisadi suverenliyimizin bütöv və razimizdə təsdiqi olacaq. Bölgədə yaşamaq isteyen hər kəsin konstitusiyamızı tanıdıqları şəraitdə tam hüquqli vətəndaşlar kimi hüquqi, sosial, iqtisadi inteqrasiyasını mümkün edəcəkdir. İkincisi, müstəqil iqtisadi mərkəzlərə görə, ötən illərdə bölgələrin iqtisadi sosial inkişafına 50 milyard manattan artıq vəsait xərclənsə də, ölkəmizdə coğrafi iqtisadi qeyri-bərabərlik davam edir. Ölkə ərazisinin cəmi 7%-nə və əhalinin 30%-nə malik Bakı Abşurun yarmadasında 2019-cu ildə ümumi məhsul buraxılışının 75%, ölkə üzrə əhalinin ümumi gəlirinin 62%, ölkə üzrə ümmi sənaye istehsalının 89%, iqtisadiyyata ümumi kredit qoyuluşunun 85% paytaxta cəmlənir. 2019-cu illərdə 154 milyard manatlıq əsaslı vəsait qoyuluşunun 67%-i Bakı şəhərinə yatırılıb. Bu vəziyyət regionların paytaxtdan daimi asıllığına və Bakı hapşurun yarmadasına əhali axınına səbəb olur. Paytaxtda nəmək, mənzil, qida və nəqliyyat sisteminə təziq son 2 ildə daha da artıb. Hökumət büdcə siyasəti ilə iqtisadiyyatın tarazlı olmayan ərazi quruluşunu dəyişərək ikinci, üçüncü, dördüncü böyük şəhərləri formalaşdıra bilər. Bölcənə əksədi müstəqillik verməsək, təşəbbüskarlılıq zəif olacaq və Sovet dövründəki kimi hamı mərkəzdən qərar və pul gözləyəcək. Üçüncüsü 2012-ci ildə qəbul olunan Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasında 2020-ci ilə qədər minimum əmək haqqı orta aylıq əmək haqqının 60%-nə çatmalı idi. DSQ-nun məlumatına görə, orta aylıq əmək haqqı indi 707 manat. Minimum əmək haqqı isə 250 manatdır və bu 25 faiz az, yəni 35 faizlik nəticəyə nail olunması deməkdir. Əlbəttə, növbəti ilin büdcəsində minimum ömürəqiyyəti, yaşayış, minimum istehlak səbəti və s. kimi təməl meyarların yaxşılaşdırılması üçün hansı addımların atılacağını daha aydın bir dildən millətimizə elan etməliyik. Hökumət xalqa ünvanlı yardımdan daha çox azad sahibkarlığın qarısındakı barierləri aşmalıdır ki, dövlətə yardımı iş adamları özləri eləsin. 4-cü məsələ təhsillə bağlıdır. Biz haqlı olaraq müharibəni 5-ci nəsil texnologiyalarla qazandığımızla öyrünürük. Lakin təkcə hərbi meydanda deyil, bütün sahələrdə elin və təsir siyasəti bizə 5-ci nəsil texnologiyaları və sönü intelekt məhsullarının inkişaf etməyə imkan yaratmalıdır. Statistika komitəsina görə əhalinin hər 1000 nəfərinə düşən ali təhsillərin sayı 199 nəfərdir. Bu nisbət Belarusda 282, Rusiyada 277, Qazaxıstanda 307dir. Hətta Qırğızstanda 325 olduğu halda, Orta Avropa göstəricisi 400 nəfərə bərabərdir. Biz hələ keyfiyyətdən danışmırıq. Göründüyü kimi insan kapitalı gələcəyimiz üçün ixtisaslı və əmək bazarının tələblərindən geri qalır. Hökumət Azad Torpaqlarda Qafqazın har vardı sayıla biləcək Müasir bir universitetin yaradılmasını elan edə və istifadəyə verilən modern hava limanlarının müasir infrastrukturun imkanları çərçivəsində belə bir ali təhsil ocağının qurulmasına indidən başlayə bilər. Biz Qarağəbəğl elm məkana çevirə bilsək, onda şuşa qədər güclü qalalar qurduğumuza əmin ola bilərik. Komitə müzakirələri zamanı Biz pensiyalar məsələsinə toxunmuşduq. Hesablama palatasının rəyində 37-ci səhifədə deyilir ki, Azərbaycanda yaşa görə mövcud 716 min nəfər pensiyacıdan 163 minini işləməkdə davam eləyir. Sual vermək artıqdır. Həmişə bilir ki, pensiya amnestiyasının böyük müsbət təsirlərinə müqabilində 100 minlərlə adam hələ də sığorta stajını və sığorta kapitalını toplaya bilmir. Hər nazir dəyişdikcə yenilədiyimiz sabit olmayan pensiya qanunvericiliyi, mürəkkəb hesablama sisteminə malik təqaüd siyasətinin nəticəsidir. Pensiya siyasəti sadə və sabit olmalıdır. Ötən 3 ildə əlillik və pensiya təminatı ilə bağlı 211 min nəfəri də biz hüquqdan məhrum eləmişik.